Laçın şəhərindəki neon işıqlı erməni xaçı da sökülüb, ermənilər rədd olub gedirlər və bölgeyəni ataşa verib gedirlər. Laçın şəhəri ətrafında yüksəkliklərdən birində erməni işğalı dövründə qurulmuş neon işıqlı xaç qurğusu bu gün ayların özləri tərəfindən sökülüb. Moderator az xəbər verir ki, bu vaxtda məlumat və fotolar sosial şəbəkələrin erməni segmentində yayılıb. Sökgüntü işləri ilə yanaşı, heyvandallar Laçın şəhəri və ətraf kəndlərdə evlərə və meşələrə od vurmaqda davam edirlər. Erməni mediası Zabuq kəndində dünən artıq 2-ci erməninin tərk etdiyi evi yandırması haqqında məlumat və video görüntü yaydı. Təsdiqlənməmiş məlumatlara görə, haylar Laçın rayonunun hazırda Rusiya hərbi kontingentinin nəzarətində yerləşən Qanuz kəndi ətrafındakı meşələrə də ud vurmağa başlayıb Azərbaycan cəmiyyətində ən müxtəlif səslər var, etirazlar var. Biz hamımız o zaman eee hələ 2020-ci ilin mart ayında eee Xan kəndində seçki elan edəndə, sonra o seçkilərin nəticələrini Şuşada tanıyıb orada bir qurultay çağıranda, tədbir edəndə yunyanı paşımıza götürmüşdü ki, vurun bu məlumlara. Biz o məlumları vurduq, imkan vermedik. Şuşada onlar böyük tədbirlər keçirsinlər. İmkan vermedik ki, Paşenyannla onun o annəsi gəlib dəqiqə başında orada oynasın, bizə əsebləşsin, orada nə bilim kebab yesin, orada yallı yesin. Biz buna imkan vermədik. Biz o imkanı indi də verməməliyik. Bizim hüquq mühafizə orqanlarımız Bu yanğınların qarşısını almalıdır, müdaxilə etməlidir. Yaxşı ki bu ölkədə İlqar Məmmədov kimi adamlar prezidentdir. Yoxsa İlqar Məmmədov kimi adamlar deyir ki, yanı qoyansın, təbiətə xeyri var. Bu düşüncüyə baxın da siz də. Təbiətə xeyri yoxdur. Bizim təbiətimizi dağıdırlar, floramızı, faunamızı dağıdır Ermənlər. İndi də Ağanuz Şəndi məlumatda moderator az verir ki, yandırırlar. Zabuk yandırırlar. Sonra sus yandırılacaq. Vebrar yolun sağını yandırırlar, solunu yandırırlar. Bunlara bir dur demək lazımdır. Və bu dur da hər cür demək mümkün. Rəsmi Nizami ordusu da yeridə bilər, sülh məramlı qüvvə verə, nənə danışa bilər. Bizim özəl diversiya qruplarımız gedər adamların papaqını evinin qarşısında boş qoyar. Azərbaycan torpağıdır, hər şey Azərbaycanındır. Sən bunu yandırıb yerə bilməzsən. Zaten bunun vandal xarakteri məlumdur. Bu unitazı başına alıb başına soxub unitaz aparmağa layiq bir toplumdur bu ölkədə. Ola bizim bütün ömrü boyu unitazlarımızı təmizləyib unitazlarımıza möhtac qalıblar. Bu aydındır. Amma yandırılmalın, amma ölkəyə zərər verməyin qarşısı alınmalıdı və o neon işıqlarına qərq olmuş xaçlar təkcə Azərbaycan da yox elə Qafqazda söküləcəyi günlər gəlib çatacaq inşallah